bəs bir bura bilirsən? Əlbəttə eləyərəm, qızım. Azərbaycanın ilk uşaq telekanalı ARB Günəş azyaşlı tamaşaçılarını sevindirməkdə davam edir. Artıq televiziyada müasir standartlara uyğun yeni dublyaj studiyası qurulub. Yeni yaradılan bu studiyada uşaqların çox sevdiyi cizgi və animasiya filmləri, eləcə də seriallar Azərbaycan dilində səsləndirilir. Başqalarının sənə istədiyi kimi davranmalısan. Onu biraz daha yumşaq, biraz daha həyəcanlı deməlisən. Yəni, biraz daha peşmancasına. Uşaqlar üçün çalışırıq, ona görə də məsuliyyətimiz daha çoxdur, daha məsuliyyətli davranırıq. İlk vaxtlar başlayarkən bu işə çox həyəcanlıydıq, yəni uyğunlaşa bilmirdik, çətinlik çəkirdik. Amma hal-hazırda öz üzərimizdə çalışırıq, mənə elə gəlir ki, pis də alınmır. Kollektivimiz gənclərdən ibarət olduğu üçün burada həm işləyirik, həm də ki, əylənirik. Vaxtımız çox maraqlı keçir. İlk cizgi filmi Ferdinand olduğu üçün ən yadda qalan cizgi filmi odur mənim üçün. Orada sakitləşdirici keçini səsləndirmişəm. Çox maraqlı bir obrazdır. Həm həyəcanlı idi, həm maraqlı idi, həm də ki, gülməli alınmışdı. Filmlər əsasən rus və ingilis dillərindən tərcümə edilir. İyun ayından fəaliyyətə başlayan studiyada artıq 15-ə yaxın cizgi filmi və bir serial dublyaj olunub. Nesmela, razılaşmam olacaq. Efirimizdə yayımlanan filmlərin də əksəriyyəti məhz böyük yaşlı uşaqlar üçündür, yəni 6-12 yaşlı uşaqlar üçün və daha üst yaş qruplarına aid olan uşaqlar üçün idi. Amma bundan sonra tamaşaçılarımız, balaca tamaşaçılarımız və valideynlərimiz çox tez-tez efirimizdə daha kiçik yaşlı uşaqların nəsə öyrənə biləcəyi serialları görə biləcəklər. Dublyaj studiyasında çalışan hər bir əməkdaşımız uyğun olaraq müvafiq kurslara göndərilib və hər biri öz fəaliyyət göstərdiyi sahə üzrə peşəkar şəkildə geri qayıdıb. ARB Günəş azyaşlı izləyicilərinə yalnız Azərbaycan dilində cizgi filmləri təqdim edir. İndiyədək telekanalda yayımlanan filmlər sifarişlə müxtəlif studiyalarda dublyaj olunurdu. ARB Günəşin dublyaj studiyasında səsləndirilən cizgi filmləri oktyabr ayından etibarən efirdə yayımlanacaq. Azərspace 1P2 vasitəsilə yayımını həyata keçirən ARB Günəşi kabel televiziyalarında, eləcə də internetdə onlayn izləmək mümkündür. İlahə Məmmədova, Rizvan Hacıyev, Xaçmaz. Bizi izləməyi unutmayın, dostlar!